İndi təqdim edəcəyimiz həyat hekayəsini isə daha çox elə filmlərdə görürsünüz. Həsən Niknas Cənubi Azərbaycandan çıxanda İranda İslam inqilabı yeni baş vermişdi. Uzaq Amerikaya köçəndə ağlına da gəlməzdi ki, bir gün yenə Azərbaycanda yaşayacaq. Bu dəfə Azərbaycanın şimalında. Onu bura qayıtmağa vadar edən isə sevgisi olacaq. Təranə xanımla 22 illik yol yoldaşıdır onlar. Bu illərin 12 ilini Amerika Birləşmiş Ştatlarının Ohio ştatında yaşayıblar. Birinin güney, digərinin quzey Azərbaycana olan sevgisi nəhayət onları ortaq qərar verməyə məcbur edir. Ailə bundan sonra Bakıda yaşayacaq. Amma təbiətə çox bağlı olan bu ailə bir gün yolunu İsmayılıdan salır və həmin gün qərar verilir. İsmayılın İvanovka kəndi onların yeni məskəni olur. Bu kənddə Həsən və Təranə Niknas cütlüyünün özlərinə məxsus çox şirin qonaq evi var. Qonaq evinin də otaqlarının adı Amerikanın ştatları ilə bağlıdır. Kimdir Amerikanı İvanovkaya dəyişərək öz kiçik, amma fərqli biznesini quran bu ailə? Cütlüklə bizi Nərmin Nurəddin qızı tanış edəcək. Amerika Birləşmiş Ştatlarının Ohio ştatından Azərbaycana uzanan uzun bir yol. İngiliz dizaynı, İngiliz yemekleri ve İngiliz konaklar. Wow, okay. With etnik Rusların yaşadığı bir kentte Amerika ab havası. Esil beynelmel mekan, İvanovka. Niknas ailesi Ohio'daki hayatlarını İvanovka'ya değişibler. Her şey ise bir neçe yıl önce başladı. Ohio'daki evlerinin kapısını bağlayıp, bilet alıp Azerbaycan'a geldiler. Həsən Niknas'ın Azerbaycan sevgisi ise əslən Təbriz'den, Güney Azerbaycanlı olmasıyla bağlıdır. O, məktəbi ve universiteti ise Şiraz'da bitirib. Evvelki Pəhləvi Universitetinde hələ o zamanlar İngilizce təhsil alıp, kimya mühendisi olub. İranda inqilab başlayanda ise ülkeni tərk etmək məcburiyyətində qalıb. Çox çətin idi. O zaman da Təbrizdə o İraqla hərbə gedirdi. Gündüzlər neftarımız ama gəlirdilər, bomb salırdılar. Gecələr də şəhərin başına gəlirdilər, bomb salırdı. Yəni biraz vəziyyət çox gərgin idi. Şurallah mənə problemsiz vizanı verdilər. Getdim, başladım dərsimi. Yox, doktorantımı qurtardım. Yenə də elə orada mənə iş verdilər. Green card verdiler, pasport verdiler. Həsən bəyin həyatı Azərbaycanlı xanımla tanış olandan sonra dəyişir. Həyat yoldaşı Təranə xanımla 2001-ci ildə internetdə tanış olublar. Ona aşık olub və sevgisinin ardınca düz Bakıya gəlib. Tanışlığımız elə internetlə oldu. Görüşümüz, sonra telefonda danışırdıq bir 2 ay, 3 ay. O da e-mail ilə çox bazı şeyləri. Sonra mən qərar verdim ki, gerek gələn Bakıya görüşümüz olsun. Telefonla danışmağına məlumdur ki, nəyin nəsin. Yaldıq, görüşdük, nisbətən gördük ki, olar, belə bir şey olar. Mən Green Card'ın anında Təranə xanım getdim, apardım. Təranə xanımı apardım Amerikaya, orada bir 12 il yaxşı geçək yaşadıq. İndi çəkirsiniz onu. Uzun, şad, xürrəm Amerika hayatından sonra isə təqaüd yaşı çatır və onlar, necə deyərlər, sakit həyat axtarışına çıxırlar. Cənubi Amerika, uzaq şəhərlər və s. Yeni həyat üçün axtarışlar başlayır. Amma Təranə xanımın Azərbaycan sevgisi hər şeyə qalib gəlir. Gedəndən daim Azərbaycandan ürəyim döyünürdü, həmişə. Hər dəfə təyyarə gəlib eniş eləyəndə Bakıya, mənə bir kövrək, necə deyirlər, ağlamaq tuturdu məni. Yavaş-yavaş Həsən müəllim gördü ki, mənim bura çox bağlıçılığım var. Bir tane ölkə var idi, Saat Amerika'da. İstəyirdim gedəm ora, Belize. İngiliz dilindədir, çox da havası çox süperdi. Saldıq, çıxdıq, qərar verdik ki, yox, onu eləməyək. Və bir tərəfdən də mənə bir tane universitet Bakıda dedi, valla eləyə bilsiniz, gələsiniz pensiyadan sonra bizim ehtiyacımız var sizə. Gəlin, mühendis fakültəsi. Yani hamdan qərar qoyduk ki, qayıdaq. Amerikalı ailəyə əvvəlcə Bakı çox cəzb edici gəlir. Amma səsküylü, həyatın qaynadığı Bakı isə onların axtardığı deyildi. Ailə axtardığını İvanovkada tapır.
Bundan sonra Nikves ailəsinin İvanovkadakı həyatı başlayır. Hətta onlar burada öz bizneslərini də qururlar. Guest House, yəni qonaq evi açırlar. Bizim oğlumuz Yaşar, adı Yaşarlı, Michigan'da yaşayır. Medical School'da indi, tip üniversite, tip okuyor. Oranın adını koymuşum Michigan. Benim kardeşim Indiana'da yaşayır. Bir de otağın adını koymuşum Indiana. Bir otaqda maraqlı de o mənə. O tikəndə mənim oğlum dedi ki, Dad, I want a sponsor, one of the rooms. Dedim, yox, dollarları göndər gəlsin də. Dollarları göndərdi, gəldi, otaq qutarandan sonra dedim, indi adını nə qoyum? Michigan götürülübdi, Ohio yoxdur, Indiana yoxdur, New York yoxdur, nə qoyum? Dedi, Dad, I have been living with a girl for 9 months. Her name is Isabel. Bir dənə qızla mən indi yaşayıram, 9 aydır. Adı Isabel'dir. O Minnesota'dandır. Dedim, yox, biz Minnesota qoyduq da. Minnesota. O adı qoydum Minnesota. O qədər sevirəm ki, yəni şirniyyat bişirməyi çox sevdiyim üçün. Bir də həmişə Həsən müəllimə Amerikada olanda, yaşayanda, Həsən müəllimə həmişə deyirdim ki, Azərbaycana getsin, çox istəyərəm ki, balaca bir kafeterim olsun, öz şirniyyatlarımı özüm pişirim. All right. So. İndi bura daim qonaqlı qaraldı. Sakit təbiət, təmiz hava və əminəmallıq. Xəyallarında qurduqları kimi. Deməli, xəyallar bir gün mütləq gerçək olur.